Deputatlar knopka basır, hər kəsin öz biznesi. Bu da məlum olmaq, mətbuat açsan, nə bilim, Tağı Əhmədova 2 milyon atıblar. Cavaşir Feyziyev 10 milyon oğuruyor. Bu pulu aparıb orada, özə, məsələn, bugün bək danışırdı da, deyək, indi bax, o Mərkəzi Seçki Komissiyasına müraciət eləmək lazımdır ki, bu deklarasiyasını verəndə nə verib, bizim adımıza bir dənə nuxt nəbidən bir sınıq maşın çıxanda ki, yadımızdan çıxıb, adımızdan çıxartmamışıq, MSK sənədlərimizi 100 dəfə qaytarırdı və ya o dəqiqə ləğv edir ki, namizədliyini sənin haqqında nə bilim, yadından, düz göstərmək yadından çıxmış hansısa bir maddə var. Hə, 90-cı ildə 1.06 sənin yadından çıxıb onu qeyd eləmişsən, o da 25 il qabaq satmış yadımızda deyil. Bəs bunların deklarasiyası Mərkəzi Seçki Komissiyası fəaliyyətə başladı mı? Milli Məclis hesabı sorğu verdi mi ki, bu araşdırın görə bu əmlak deklarasiyası verilib mi Feyziyev tərəfindən? Gözünüz, məsələn, bunların hesabı yoxdur. Və bugün bax, açırsan hamısı kriminaldır. General Mövlam Şxəliyev türmədə, KGB Milli Təhlükəsizlik Nazirliyi generalların məhkəməsi gedir. Açırsan həm icra hakimiyyətləri həbsdə. Bu nə deməkdir? Tağı da deyir ki, əcəb eləmişəm. Dönməmişəm, amma dönmüşəm də əcəb eləmişəm. Hə. 3 milyon, deməli, Tağı 3 milyonunu Çovdarov alıb. 2 milyonunu Sələm verib, hələ bilinən. Nə bilim, sahil metrosu üstündə neçə dənə mənzili var. Deyir ki, Xətayda, nə dikəndə belə... Pul qazandım. Hə, belə pul qazandım. Bunların heç biri sorğulanmır. Deməli, indi hə, media haqqında basın iki gözümdə tökün, qoy heç kim danışmasın. Yəni, burada bunları danışan medianı aparın prokurorluğa 500 manatını alın ki, kasıb da axı jurnalistin pulu nə gəzir? Jurnalist qoxsun, danışmasın. Budur sizin qanunuz.